Erdoğan böyük zəfərin izindədir. Bu sözləri Yunan general Lambrotuzu o mis qatıldığı televiziya proqramında dilə gətirir. Azərbaycanın Türkiyənin dəstəyi ilə Qarabağda böyük zəfər qazandığını qeyd edən general bundan narahat olduğunu gizlətməyi. Eyni şey Trakya və Kipirdə də ola bilər. O Türkiyə-Yunanistan gərginliyi ilə bağlı danışarkən Ankaranın Suriya, Liviya və Dağlıq Qarabağ məsələlərində böyük uğurlara ortaq olduğunu açıqlamaqdan çəkinməyib. Qərbi Trakya'da Türkiyə dostu olan böyük etnik var. Bütün bunlar bizi narahat etməlidir. Erdoğan'ın böyük zəfərin izində olduğunu anlamalıyıq. General Türkiyə ilə Yunanistan arasında yaşana biləcək münaqişə vəziyyətində ABŞ və Qərb ölkələrindən Yunanistana yardım edilməsini gözləməyin mənasız olduğunu bildirir.